Şəxsən mən onun görüşünə getmirəm. Nə də demirlər mənə bizdiklərindən. Bilir ki, desələr, gəlin mən orada ona təkrarım sözlərimi deyəcəm. Qarabağda deyirdin ki, yox, mənim yaşayacağam sən bu Qarabağlıya. 60 saylı Salyan Neftçala Dairə Seçki Komissiyasından namizədliyi qeydə alınan 2015-ci ildə Talış yüksəkliyi deyilən ərazidə yaralanmış qazi Kamil Müsavi dünən 9 fevral 2020-ci ildə keçiriləcək növbədən kənar parlament seçkilərində namizədliyinin qeydə alınıb-alınmaması ilə bağlı Dairə Seçki Komissiyasının iclasına gedib. Dairə Seçki Komissiyasının ətrafında Kamil Müsavi ilə birgə gələn şəxslərlə digər namizədlərin tərəfdarları arasında insident yaşanıb. Əraziyə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Mən heç birini tanımaq istəmirəm. Bir dənə bu kişini tanıyıram. Çünki onlar lazımsız adamlardır. Abi, bir şey deyim size, bizi herkes sevebilmez. Zaten herkesin sevgisine de ihtiyacımız yoktu. Bizi, karakterli, gururlu, namuslu, gayretli insanlar sevsin. Kim olursa olsun, vətən üçün yanan kişi olsun. Daha zəhmət olmasa mənim sualımı cavablandırın. Ne kadar Fəzail Ağamalı istəmək görüşürsünüz sizlə? Şəxsən mən onun görüşünə getmirəm. Nə də demirlər mənə bizdiklərindən. Bilir ki, desələr, gəlin mən orada ona təkrarım sözlərimi deyəcəm. Qarabağda deyirdin ki, yox, mənim yaşayacağam sən bu Qarabağlıya. Bəzi adamlar haftağa gəzdirənlər var, bəzi haftağa gəzdirənlər. Hə, bəli. Sağ ol, Allah razı olsun hamımıza. Çox sağ ol, baş olun. Məktəbə sahədə bir göz qoyunur, başda gələcək. Azərbaycan Bakıdan ibarət olur. Yəni burda ibarət edir, qabaqlara da bir göz qoyur. Onun yeri çit yeridir bura. Sağ ol qardaş. Gəlin gedəgöl, gəlin gedəgöl. Gedəgöl məktəb, o kişi yaxşı dedi, məktəbin qabağına gəlin. Kimsə dur getdi. Sən istəyə bilərsən. Sən istəyə bilərsən. Mən istəyirəm bu səni olsun. Sən nə deyirsən? Sən istəyə bilərsən. Sən səfərdə öz minəyini ödə. Əlvonla danışma. Əlvonla danışma. Biz sizi kimi yaralıyıq. Şüşüz ona da bəzilərin adından belə çıxıb burada bir söhbətlər elə. Kimdir bu söhbət? Bu səbin nədir? Heç kim söhbətlər eləyə bilməz. Bu nədir lan? O da deputat seçilməlidir. Kim buna ötürüb ki? Yaxşı, sağlıq öz adamlarını. Səfər Qurbanovun ailəsini, arvadın qızını çəksin. Daha kim söz? Mən bu kətdə doğulmuşam, bu kətdə böyümüşəm. Bir dəqiqə da. Deyirəm burada Qarabağ əhalindən söhbət getmir. Sən özün axsaqqal. Namizətdən söhbət. Bir dəqiqə. Mən bir dəqiqə. Namizətdən söhbət gedir. Qulaq as. Sən burada. Bunu kim ötürüb orada? Oyun oynama. Kim ötürüb? Bunu sən ötürübsən. Mən sən yox. Kişinin bizdir. Onu mən tanıyıram. Bir dəqiqə xahiş edirəm. Mən tanıyıram. Burada Qarabağ qazilərini bir üz-üzə qoymaq lazım deyil. Qarabağ qazilərinin hamısı da bizimkidir. Prezidentə müraciət edirəm. Mehriban müraciət edir, ancaq bu prezidenti sögür. Bir dəqiqə qulaq as. Sən söylə. Sən söylə. Kim sögür? Sən. Mən sögürəm. Budaqa da. Əlilləri sən zəlil qoydun. Hay. Sən kimi? Sən kimi Qarabağ əlinə də belə təkləmişəm burda. Sən Qarabağ əlisən. Bir dəqiqə. Dairə Seçki Komissiyasının iclası zamanı binanın giriş çıxış qapısı bağlanılıb. Kamil Müsavinin tərəfdarlarının təkliflərinə baxmayaraq qapı açılmayıb. Gəl, gəldi. Çəkin. Çəkin. Çəkiş olmasın da xahiş edirəm. Yox, necə yan olmasın? Yox, bizi yox da xahiş edirəm. Yox, nə yaxşı olur. Səhmət, saxla. Başqa versin. İstəmir də, başqa. Çəkin də olmaz. Ehtiyac olun, çəkin. Qapıları niyə bağlayırsınız? Yox, niyə bağlanırlar? Seçki ərəfəsində bunu etməli məqsədiniz nədir? Kim tapşırıb sizə? Onlar tələb eləmədə. Bu nə səsçidir? Özünü Kamil Müsavinin sahiyyətinin nümayəndəsi kimi təqdim edən şəxs iclasda Prezident Administrasiyasının əməkdaşlarının olmasını qeyd edərək jurnalistlərin ərazidən uzaqlaşmasını tələb edib. Bir saata yaxın davam edən iclasın sonunda namizədlik vəzifəsini alan Kamil Müsavi müsahibə vermək istəməyib. Daha sonra əməkdaşımızla əlaqə saxlayan Kamil Müsavi bunları deyib. Yəni hal-hazırda biz belə yekun olaraq imzalarımızı topladıq, sənədlərimizi təqdim elədik. Çox şükürlər olsun ki, indi də bir çətinliklə də olsa namizədliyimizi qeydə aldılar. Amma inşallah ki, bundan sonra da yaxşı olar. İnanıram ki, yəni həmişə xalq bizə nə cür dəstək verdisə, bundan sonra da eyni dəstəyi verər. Və mən bizim bütün seçicilərimizə, bizə dəstək olan hər kəsə çox sağ ol deyirəm. Namizədlərimizin hər birinə də uğurlar arzulayıram. Mən imza toplamada biraz bu süni əngəllərlə qarşılaşdım, imza toplamada. Onunla da bağlı
ölkə rəhbərliyinə müraciət eləmişdim, video müraciət. Yəni, şükürlər olsun, yəni, artıq biz hər bir şeyi bitirmişik. Ölkədə yüzlərlə deputatlıqa namizəd şəxsi var. Sizin deputatlıqa namizəd olduğunuzu açıqladığınız zaman bir qədər səs kəsəbi oldu. Bir sıra şəxslər sizi qınadılar və xeyli sayda sizin tərəfinizi saxlayanlar oldu. Sizə bu nə nəticəsi? Bəli, təbii ki, mən özümə də qəribə gəldi açığı. Yəni, inanın, məndən başqa nə qədər insanlardan, adi bizim öz dairəmizdən məndən başqa 12 nəfər namizədliyini verən var. Niyə məhz, məsələn, mağa qarşı bu kampaniya başladı, bu biraz mənim özümü də çaşdırdı. Amma bəllidir ki, bu bir, hər hansısa bir insanlar tərəfindən məni gözdən salmağa bir çalışmaq idi, nə bilim, nüfuzdan salmaq istəyirlər, amma şükürlər olsun, xalqımız artıq hər bir şeyi daha yaxşı bilir, daha yaxşı görür. Yəni, artıq bu şeylər olmadı. Yəni, gözdən sala bilmədilər, istədiklərinə nail ola bilmədilər. Şükürlər olsun, yolumuza davam edirik.